Salam axşamınız xeyir olsun. Hər birinizi xoş gördük bu gözəl gündə. İnşallah ki, əminik ki, bu bayram əhval ruhiyyəsi hər birimizin evində var. Bütün dünya müsəlmanlarının, bütün oruç tutanların və tutmayanların, orucluq bayramını ürəkdən təbrik edirik. Evinizə ruzi bərəkət, canınıza əsas olan can sağlığı arz edirik. Və xoş əhval ruhiyyə ilə söz kəsəri 6 layihəsi yenidən evlərinizin qonağıdır. Bir daha hər birinizi xoş gördük, hörmətli tamaşaçılar. Ve yine de bugün mühteşem efirimiz var. Mühteşem efir verdiğiyle gelmişik. Aldığım məlumatlara göre, şəxsən mənə yazılan mesajlar, sosial şəbəkədən aldığım informasiyalara göre efirimizi sevə-sevə izleyirsiniz. İnanın ki, biz de sizin evlerinize sevə-sevə qonaq gəlirik. Ve bugün de mühteşem bir efir, mühteşem bir duelimiz var. Her birinizi dikkatli olmağa çağırıram. Ve Münsiflər Kürsüsündə bugün de həmişə olduğu kimi Bədahətən söz ustadı, Daş Qəfəs kitabının müəllifi, Füzuli rayonunun fəxri qəzəlxanı İlham Qalibovlu bizimlədir. Bir alqışlayaq şairi. Və hər zaman öz sevimli kütləsi olan, şəxsən mənim də sevə-sevə dinlədiyim Oktay Kamil bizimlədir. Bir gürültülü alqışlayaq Oktay müəllim, xoş gəlmişsiniz. Sizi burada ağırlamaq çox gözəldir, şərəfdir. Allah can sağlığı versin, inşallah böyüklükdən əskik olmayasınız. Var olasınız, inşallah. Və bugünkü efirimizi təbii ki, öz cazibədər barmaqları ilə biraz da rəng qatacaq. Elvin Hacıbalayevi bir ürəkdən alqışlayaq, Elvin xoş gəlib. Eyni zamanda bütün kollektivimizi ürəkdən orucluq bayramı münasibəti ilə təbrik edirəm. Səs operatorumuzu və bizi çəkib sizlərə təqdim edən hər kəsi gözəl efir çəkib sizə təqdim edirlər. Var orasız uşaqlar, hər birinizə təşəkkür edirəm inşallah. Efirimiz Dünya Televiziyası vasitəsilə yayımlanır. Söz kəsəri layihəsindəsiniz. Sevə-sevə bizi izləyin, çünki biz də sizə sevə-sevə xidmət edirik. Beləliklə, bugünkü günün iki duelçilərini bura öncə dəvət edirəm. Bir nömrəli iştirakçımız Sahib Hatəm bura dəvət olunur. Sahib, xoş gördük. Necəsiz? İsmailda vəziyyət necədir? Yaxşı olar, mən gələndə yaxşı. Mikrofon gətirim, sən mikrofondan danış. Mən əminəm ki, İsmailı da xəbərdardılar, bugün dueldir. Bəli, salamlayıram hər bir kəsi. İndi kim xəbərdardır, xəbərdardır, öl, dərk deyə bilmərəm. İndi dəstək olanlar da sağ olsun, olmayanlar da sağ olsun. Salamlayıram dəyərli ustadlarımızı, Qalib müəllimi, Oktay Kamil qardaşımıza təşəkkürümü bildirirəm. Bir də Qurban Fərid, Hakim qardaşım buradadır, Eldəniz qardaşım buradadır. Hər birisi xoş gəlib. Hər biri xoş gəlib. İnşallah yaxşı meyxanalar olur. Əlbəttə, inşallah. Və Sahib Hatəmin bugün rəqib olacaq 8 nömrəli iştirakçımız Elvin Höfsan. Alqışlayaq Elvini də. Elvin, sən də bu tərəfə keç. Elvin, xoş gördük. Necəsən? Höfsanda vəziyyət necədir? Ya Allah, mən də hamını salamlayıram. Sağ olun, çox sağ olun. Yaxşıyam, siz də yaxşı olasınız. Bütün xalqımı bayram münasibəti ilə təbrik edirəm. Höfsanda vəziyyət çox gözəldir, inşallah bundan sonra daha da yaxşı olacaq. İnşallah, əlbəttə ki, olmalıdır. Niyə də olmasın ki? Və əgər mümkündürsə, bugün dueldə olan iştirakçılarımızın hal-hazırda olan səs faizlərini biz göstərək, görək onlarda vəziyyət necədir. Uşaqlar, ümumiyyətlə, həyəcan yoxdur ki, yaxşısız. Beləliklə, SMS-lərimiz artıq hazırdır. 8 nömrəli iştirakçımız Elvin Höfsan səs faizi 53,2% hal-hazırda. Sahib Hatəm bir nömrəli iştirakçımız səs faizi 46,98%-dir. Əziz tamaşaçılar, bütün mobil operatorlardan iştirakçılarımızı dəstəkləyə bilərsiniz. Bir səs üçün 41,01, 10 səs üçün 41,10, 20 səs üçün 41,20-yə iştirakçılarımızın qısa nömrələrini yazıb göndərə bilərsiniz. Bundan əlavə ftv.az saytına daxil olursunuz söz kəsəri bölümünə. Orada iştirakçılarımızın şəkillərini görəcəksiniz. Şəkilin altında balaca bir qrafik var, bunu tez-tez soruşursunuz. Daxil olursunuz ora, büdcənizə uyğun, cibinizə uyğun rəqəmlərin üstündən sadəcə olaraq bir tıklama yetərlidir ki, iştirakçılarımızı bax belə bir addım önə aparasınız. Bundan əlavə efirimizin təkrarını izləmək üçün YouTube kanalına daxil olursunuz. Orada bütün xırdalıqlara qədər Söz Kəsər layihəsini izləyə bilərsiniz, fikirlərinizi yazıla bilərsiniz, öz sevdiyiniz, favoritinizi qalib edə bilərsiniz, onun haqqında fikir belə yarada bilərsiniz. Və əgər hazırdırsa, digər növbəti iştirakçılarımızın da səs faizlərinə nəzər salaq və bir də diqqətinizə çatdırım ki, bugün iki duelçilərimiz burada.
yarışacaklar, söz savaş edecekler, sözün əsl mənasında. Onlardan biri təəssüf olsun ki, səs faizinə görə efirimizi tərk etməli olacaq, digəri isə bizimlə yarışmada qalacaq. Bir də nəzərinizə çatdırım ki, bax bu anda çox diqqətli olun, yerdə qalan iştirakçılarımız, yəni digər iştirakçılarımız arasında da bugün seçim olacaq. Ən az səs faizi toplayan iki iştirakçımız sabahki efirdə yenə də yarışacaqlar. Beləliklə, hər kəsə uğurlar arz edirəm və təbii ki, hər günün, hər insanların həyatında özəlliyi vardır. Hər gün kimsə dünyadan köçür, kimsə yenidən doğulur, kimsə doğulduğu günü yenidən qeyd edir. Mən Elçin bəyin qızı Alina xanımın timsalında bütün ad günü olan ad günü qeyd edənləri ürəkdən təbrik edirəm və 2 yaşlı Alinamıza can sağlığı, xoşbəxtlik, gözəl gələcək arz edirəm. Alina balamız, səni çoxlu-çoxlu öpürük, əzizim, var olasan, həmişə atanın, ananın fəxri olasan, əziz qızım inşallah. Beləliklə, digər iştirakçılarımızın səs faizi hazırdırsa əgər, mümkünsə təqdim edək, görək onlarda vəziyyət necədir. O vaxta qədər mən sözü münsiflərə verim. Bir salamlasınlar, fikirlərimi bildirsinlər. Səs faizlərimiz artıq hazırdır. Beləliklə, 2 nömrəli iştirakçımız İlkin İsmailov səs faizi 10,46%-dir. İlkin İsmailovun səs faizi 10,46%. Sabir Qalib 4 nömrəli iştirakçımız səs faizi 11,24%-dir. Rəşad Keçli 6 nömrəli iştirakçımız səs faizi 10,72%-dir. Vahid Kərimov 10 nömrəli iştirakçımız səs faizi 10,39%-dir. Nəzərinizə çatdırım ki, bu ana olan səs faizlərimizdir. Əliyağa Sumqayıtlı 11 nömrəli iştirakçımız səs faizi deyilə 11,34%-dir. Davud Nasosunu 13 nömrəli iştirakçımız səs faizi 11,13%-dir. Diqqətinizə çatdırım ki, bu hal-hazırda olan səs faizlərimizdir. Elxan Ceyran Batanlı 14 nömrəli iştirakçımız 10,62% səslə hal-hazırda. Cavid Kürdəbazlı 15 nömrəli və ən az yaşlı iştirakçımız 12,17% səslə. Və nəhayət, Rəşad Qobustanlı 16 nömrəli sonuncu iştirakçımız 10,93% səslə. Rəşad Qobustanlı söz kəsəri 6-cı layihəsinin 16-cı iştirakçısıdır, amma ümumilikdə silsilə söz kəsəri layihəsinin 96-cı iştirakçısıdır. Bunu da nəzərinizə çatdırım və söz verək üstadlarımıza, buyurun, salamlayın. Axşamınız xeyir, biz öz adımızdan hər kəs salamlayırıq. Bütün xalqımızın, Türk dünyasının, bütün müsəlman dünyasının Ramazan bayramı mübarək olsun. İnşallah Allah Taala aqibətimizi, axirətimizi xeyir eləsin, iştirakçılarımıza uğurlar arzuluyuruq. Oktay qardaşıma da minnətdarlığımı bildirirəm ki, bu günləri qızıl vaxtından, yəni, bizə də sərf eləyib. Allah razı olsun, Allah kömək olsun. Sağ olun. Amin. Buyurun, Oktay müəllim. Çox sağ olun, xanım. Mən də İlhamın dediyi arzulara qoşuluram. Xalqımızı bu gözəl mübarək bayram günü münasibətilə təbrik eləyir. Xalqımıza həmişə gözəl günlər arzulayırıq. İştirakçılar da uğurlar olsun, ucuzdan da buradan qəmli getməsin. Buradan təbii ki, sevinəcək gedir. Çünki hər bir ucuzmağın özündə bir udmaq var. Xeyirlisi Allahdan. Bütün iştirakçılara həm verilişdə, həm ayrı-ayrılıqda, cəmiyyətdə uğurlar arzulayırıq. Təşəkkür edirik, Oktay müəllim. Var olasınız. Oktay müəllim, deyirlər ki, xoş o kəsin halına ki, böyüyünün, kiçiyinin və öz yerini biləndir. Mən bu 16-lıqda həm böyüyünün, həm kiçiyinin, həm də öz yerini bilən iştirakçılarımızı gördüm. O qədər mükəmməl iştirakçılar var ki, ustadına hörmət edir, ona yol göstərənə hörmət edir, özünə hörmət edir, sənətinə hörmət edir. Bu mənə görə çox mükəmməl bir şeydir. Bir də nəzərinizə çatdırım ki, Oktay müəllim, şəxsən sizi mən özüm dinləyəndə əhvalım düzəlir. Allah sizin əhvalınızı xoş edir. Doğrudan, o mavi ekranlardan çox pozitiv əhval ruhiyə ötürürsünüz izləyicilərə. Çox sağ olun. Mən bu münasibətlə də sizə çox təşəkkür edirəm, təbrik edirəm ki, siz bu qalibiyyəti qazanmışsınız artıq, bu uğuru qazanmışsınız. Allah sizi var eləsin, mən İlham dostumuzun, qardaşımızın bu layihəsində, bundan əvvəlki layihəsində də bacardığım qədər iştirak eləmişəm. Bu layihənin sınaq mərhələsində də qonaq oldum.
İnanırsanlar o kadar güzel söz diyebilenler var ki, şahsen ben özüm saçıp kalarım seçim arkasında kalanda. Hamısını arzulayırıq. Burası çıkanı da çıkmayanı da çıkmayanlara da inşallah gelecek lahiyelerin iştirakçısı olsun istəyirik. Alqı istəyirik. İndi məncə iştirakçılarımızın ev tapşırıqları var, deyil mi? İndi özləri öz aralarında razılaşsınlar. Görək birinci kim başlayır? İnşallah. Sahib Hatəmdən başlayaq. Bir el yazmamız var, sözlerim o seks sözüme ait olan. İnşallah onu bileyim. Onu sevdiyse seven kalbimi viran edip getdi. Bu gedişle beni öz ömrüme düşman edip getdi. Mən bizim sevgimiz uğrunda gedərkən qurban, o bizim sevgini öz nəfsinə qurban edib getdi. Mən bizim sevgimiz uğrunda gedərkən qurban, o bizim sevgini öz nəfsinə qurban edib getdi. Amma öhdüyücə fəsillər unudulmur ki o illər, ara baxsam kimi görsəm onu xatırla deyirlər. Bir an ətrin duyuram sevgili yarım küləklərdən, o küləkdən sonra gəlmir qoxu güldən çiçəklərdən. Bir an ətrin duyuram sevgili yarım küləklərdən, o küləkdən sonra gəlmir qoxu güldən çiçəklərdən. Bu küləklərdə də insaf deyilən şey yoxdur, əsərkən qoparır yarəm nakam ürəklərdən. Bu küləklərdə də insaf deyilən şey yoxdur, əsərkən qoparır yarəm nakam ürəklərdən. Hayattan mənə bir dar nəfəs qaldı. Demək illər boyu yollarda bu gözlər əbəs qaldı. Ötən illərimizə bir gündə elə son qoydu. Nə ümid qaldı bu eşqə, nə həyata həvəs qaldı. Ötən illərimizə bir gündə elə son qoydu. Nə ümid qaldı bu eşqə, nə həyata həvəs qaldı. Mənə tək qaldı şəkillər, daha onlar məni dinlər. Mən onlardan səni sordum, o vəfasızdı deyirlər. Bir an ətrin duyuram sevgili yarım küləklərdən, o küləkdən sonra gəlmir qoxu güldən çiçəklərdən. Bir an ətrin duyuram sevgili yarım küləklərdən, o küləkdən sonra gəlmir qoxu güldən çiçəklərdən. Bu küləklərdə də insaf deyilən şey yoxdur, əsərkən qoparır yarən nakam ürəklərdən. Bu küləklərdə də insaf deyilən şey yoxdur, əsərkən qoparır yarən nakam ürəklərdən. Bizim bir nömrəli iştirakçımız Sahib Hatəm idi. Sahib çox gözəl, hətta özümü saxlaya bilmədim oynadığımda. Yəni musiqi gözəl olanda adamın ruhuna toxunur. Buyursun ikinci iştirakçımız ev tapşırığı ilə. Vermə bu aşıq və zülüm getmə. Vermə bu aşıq və zülüm getmə.
sen istemezsen üzülüm getmə. Bir ürəyim var, neyim var ki, o da sənə qurbandı gülüm getmə. Bir ürəyim var, neyim var ki, o da sənə qurbandı gülüm getmə. Etmə gülüm, etmə belə, qəlbimi incitmə belə, məni buraxıb getmə belə, ölərəm, ölərəm. Ayrılığa vermə qərar, ayrılığa vermə qərar, qəlbimi sıxar intizar. Ayrılığa vermə qərar, üzər qəlbimi intizar. Gedirsənsə məni də apar, gələrəm, gələrəm. Məni də apar o getdiyin yerlərə, məni də apar kədərdən uzaqlara. Mən qala bilmərəm tək buralarda, məni də apar bu şəhərdən. Şəhərdən uzaqlara, məni də apar o getdiyin yerlərə, məni də apar kədərdən uzaqlara. Mən qala bilmərəm tək buralarda, bir gedək bu şəhərdən uzaqlara. Qalmaz həyatımda dəyər sənsiz, hey çəkərəm qüssə kədər sənsiz. Yollarına baxan gecə gözlər, gözləyər səni hər səhər sənsiz. Mən çəkərəm qüssə kədər sənsiz, hey çəkərəm qüssə kədər sənsiz. Hər gecə yollarına baxan gözlər, hər səhər səni gözləyər sənsiz. Sən axı hardan biləsən, həyata yenidən gələsən. Yenə səni sevirəm, səni mən sevərəm, sevərəm. Ayrılığa vermə qərar, üzər qəlbimi intizar. Gedirsənsə məni də apar, gələrəm, gələrəm. Məni də apar o getdi yerlərə, məni də apar kədərdən uzaqlara. Mən qala bilmərəm tək buralarda, məni də apar şəhərdən uzaqlara. Məni də apar o getdiyin yerlərə, məni də apar kədərdən uzaqlara. Mən qala bilmərəm zəngulara, məni də apar şəhərdən uzaqlara. Nömrəli iştirakçımız Elvin Höfsan idi ev tapşırığı ilə. Mənə elə gəlir ki, iki rəngarəng ev tapşırığı dinlədik. Bir daha ev tapşırıqlarından sonra səs faizlərinə nəzər salmaq istəyirəm. Sahib Hatəm bir nömrəli iştirakçımız səs faizi 47, tam %68%-dir. Nəzərinizə çatdırım ki, bu ana olan səs faizləri idi. Elvin Höfsan 8 nömrəli iştirakçımız səs faizi 52, tam %32%-dir. Diqqətinizə çatdırım ki, iştirakçılarımız dueldədir. Bütün mobil operatorlardan onları qalib etmə şansınız var. 1 səs üçün 41-01, 10 səs üçün 41-10, 20 səs üçün 41-20-yə onların qısa nömrələrini yazıb göndərə bilərsiniz. Bundan əlavə ftv.az saytına daxil olursunuz, söz kəsəri bölümünə. Orada iştirakçılarımızın şəkilləri var. Daxil olursunuz, öz favoritinizi qalib etmə şansınız orada vardır. Ustadların fikrin bilmək çox önəmlidir. Ev tapşırıqları gözəl idi, necə gözəl idi. İndi deyək ki, lap belə dərindən çətin bir bəhirdə yazılmışdı. Yox, musiqili yazılmışdı. Amma bu artıq bizim bu iştirakçılarımızın istedadının başqa bir tərəfidir ki, bunlarda musiqi duyumu da var, avaz da var. Mən həmişə deyirəm ki, mən demirəm ki, böylərdən eşitmişik ki, yəni bizim sənətdə sözdür, ritmdir, avazdır, bunlar vəhdət təşkil eləməlidir. Maşallah qardaşların ikisində də var idi.
Həm də ki, bunlar ev tapşırığı da sinədən söz deyən uşaqlardır. Təbii ki, ev tapşırıqların hazırlaşıb gəliblər, yaxşı olmalıdır. Uğurlar inşallah əsas bu xəbərləri olmayan değişmə qafiyələrində biləcəyik ki, kim kimdən üstün dedi ya yaxşı dedi belə. Tamamilə doğrudur, ustad. Mən yenə hər ikisini alqışlayıram, hər ikisinə uğurlar arzulayıram. İlham hər şeyi qeyd elədi. Bu, bunun bir musiqi tərəfidir. Səhv eləmirəmsə, bayaqçı Şiraz muğamı üstündə idi. Hər ikisi də bu Elvinə bir tövsiyəm var. Həyəcanlı olma. Çünki mənim özümdə də olub. Bəzən həyəcan insanın bildiyi sözü yadından çıxardır. Hər halda sən canlı deyirsən, həyəcanlı olma. Yani, göstər içində nəyin var. Hər ikisini alıq istəyirəm. Təşəkkür edirik, Oktay müəllim. Çox təşəkkür edirik. Uşaqlar, bir daha müraciətiniz edin. Sizləri izləyənlərə, sevənlərə. Buyurun, müraciətləriniz edin. Allah bir daha hamını salamlayıram. Sağ olun, çox sağ olun, dərimin fikirlərinizi bölüşdüyünüz üçün. Olur, hamı da olur, inşallah bundan sonra olmaz. Mən Bakı əhlindən mənə dəyər verən, sözə dəyər verən hər bir kəsdən səs gözləyirəm. Nihat qardaşımız, inşallah, bu keçən dueldə məğlub olan qardaşımız buradadır. Yəni, dəstəkləməyə gəlib, sağ olsun. Təklif buyuran hər bir kəsə minnətdarlığımı bildirirəm. İnşallah dueldə göstərərik qafiyələrdə gücümüzə. İnşallah. Buyur, sahib. Mən bayaq üzrlü hesab eləyən cəmaatın bayramını təbrik eləmədim. Bir anlıq unutdum, həyəcandan ola bilər. Bütün müsəlmanların Ramazan bayramı münasibəti ilə təbrik eləyirəm. Allah etdiyi bütün duaları qəbul eləsin inşallah. Dəstək olanlara təşəkkürümü bildirirəm. Bizi izləyən qardaşlarımız var. Moskvadan Kənan qardaşım var, Teymur qardaşım var. Onları salamlayıram. Bütün İsmaillı cəmaatını salamlayıram. Belə yəni, səs istəyəcək adam yoxdur da, belə deyim yəni. Elə meyxanamızı deyək. Xalqımızı alqışlayırıq, dəstəkləyirik. Özdə efirimiz sevə-sevə izlənilir. Rəylər, fikirlər, bir kəlmə belə, Oktay müəllim, yayınmır. İzləyicilərin fikrindən bir kəlmə belə yayınmır. Fikirlərin yazırlar, bildirirlər. Və mən bir də xalqımız, əgər belə deyək də, xalqımız izləyir bizi. Azərbaycan xalqı, dünya azərbaycanlıları, sırf bədahətən söz, sənətin sevənlər, qədimliyə, öz kökümüzə bağlıyıqsa, əgər bu sənəti seviriksə, elə xalq bizi dəstəkləməlidir. Necə ki, vətən yolunda bu oğlanlar şəxsən döyüşə getdilər. Bugün də xalq bir olub, bu oğlanlar üçün səs göndərməlidir. Onları bir addım önə çəkməlidir. Bu da bizim bir Azərbaycan xalqı olaraq, fərqi yoxdur, qohumuq, yadıq, elə bir sənət sevər, onları sevər biri olaraq bizim hər birimizin borcudur. Mən belə başa düşürəm. Gəlsin bizim qafiyələrimiz. Görək nə var? Birinci qafiyəmiz belə olacaq, qardaşlar. Kim astısa göz dövrana dövrandan uzaqlaşdı, ruhum əl ayaq çırmalayıb candan uzaqlaşdı. Aycan, aycan. Kim açdısa göz dövrana dövrandan uzaqlaşdı, ruhum əl ayaq çırmalayıb candan uzaqlaşdı. Kim açdısa göz dövrana dövrandan uzaqlaşdı, ruhum əl ayaq çırmalayıb candan uzaqlaşdı. Ruhum əl ayaq çırmalayıb candan uzaqlaşdı. Məhv eylədi iştahım, illərdir deyirdim məni məhv eylədi iştahım. Bir dərdimə min bir dənə dərman yetirib şahım. İstey qapısın bağlamaz es bir kəsə Allahım. Kim düşdü ümitsizliyə dərmandan uzaqlaşdı. Kim düşdü ümitsizliyə dərmandan uzaqlaşdı. Kim castısa göz dövrana dövrandan uzaqlaşdı. Ruhum əl ayaq açdı, ruhum əl ayaq qalıyıb candan uzaqlaşdı. Şeytan bizə hər tapdığı imkanda yaxınlaşdı.
təəssüf ki, uyub bir neçə insan da yaxınlaşdı. Allahdan uzaqlaşmışa şeytan da yaxınlaşdı. Allaha sığındıqda o insandan uzaqlaşdı. Allaha sığındıqda o insandan uzaqlaşdı. Ruhum ələ yaxınmalıyıb candan uzaqlaşdı. Kim açdısa göz dövrana dövrandan uzaqlaşdı. İnsan odu insanlığı ömrüyle izah etti. İnsan odu insanlığı ömrüyle izah etti. İmanını öz nefsine dünyada silah etti. İmanını öz nefsine dünyada silah etti. Şeytanın elinden uza Allah'a tenah etti. Allah'a yakınlaştı ve şeytandan uzaklaştı. Allah'a yakınlaştı ve şeytandan uzaklaştı. Ruhum el ayak tırmalayıp candan uzaklaştı. Kim açtısa göz dövrana dövrandan uzaklaştı. Dünya malı boş idi, ne üçün fikir etdik biz? Tərifle, tərifle onun şəlini hər vaxt zikir etdik biz. Tərifle onun şəlini hər vaxt zikir etdik biz. Bəzən də, bəzən kədər üz verdi səbirlə şükür etdik biz. Bizdən o kədər hissi də imanla uzaqlaşdı. Bizdən o kədər hissi də imanla uzaqlaşdı. Ruhum el ayaq tırmalıyıb canla uzaqlaşdı. Ruhum el ayaq tırmalıyıb canla uzaqlaşdı. Ey nazlı gözəl düzdü bu dünyada gözəl buldu. Ey nazlı gözəl düldü bu dünyada gözəl buldu. Minlərcə gözəldən yana könlüm sənə cəlb oldu. Göz gördü səni aşiqin ondan sonra qəlb oldu. Fikrin sənə təslim edib hər yandan uzaqlaşdı. Fikrin sənə təslim edib hər yandan uzaqlaşdı. Ruhum əl ayaq tırmalıyıb candan uzaqlaşdı. Tırmalıyıb candan uzaqlaşdı. Kim açdısa göz dövrana dövrandan uzaqlaşdı. Yusuf misalı qəlbi ki hər kim ki təmiz tutdu. Yusuf misalı qəlbini hər kim ki təmiz tutdu. Göz yumdu Züleyxalara, göz yumdu Züleyxalara, Allahına üz tutdu. Göz yumdu Züleyxalara, Allahına üz tutdu. Hər kim ki Allah'a olan eşkini her kim ki aziz tuttu. Kurtardı karanlık nece zindandan uzaklaştı. Kurtardı karanlık nece zindandan uzaklaştı. Ruhum el ayak tırmalıyıb candan uzaklaştı. Məşuqine aşık temiz eşkiyle ürey verdi. Zenninde hayalında bu sevdaya bezey verdi. Zenninde hayalında bu sevdaya bezey verdi. Kız sarı gelip oğlana bir sarı çiçeği verdi. Oğlan kızı sevdiyse kız oğlandan uzaklaştı. Oğlan kızı sevdiyse kız oğlandan uzaklaştı. Ruhum el ayak tırmalıyıb candan uzaklaştı. Ruhum el ayak tırmalıyıb candan uzaklaştı. Dünyalara sığmaz ne kadar eşki mezar tuttu. Dünyalara sığmaz ne kadar eşki mezar tuttu. Dünyalara sığmaz ne kadar eşki mezar tuttu. Her kim ki öz əhdinde sədaqətlə qərar tuttu. Her kim ki sədaqətlə öz əhdinde qərar tuttu. Uzaqlaşdı, zamandan uzaqlaşdı. Düz yol çəkərək səmtinə hicrandan uzaqlaşdı. Düz yol çəkərək səmtinə hicrandan yol
çeşdi Vüsal səmtinə hicrandan uzaqlaşdı. Yol çeşdi Vüsal səmtinə hicrandan uzaqlaşdı. Hə dünyasına bel bağlayan axırda olar rahib. Meyxana gedən meydana meydancır olar sahib. Meyxana gedən meydana meydancır olar sahib. Fitrətdəki istedadımın qüvvəti var sahib. Kim gələ bilmirsə bu meydandan uzaqlaşdı. Kim gələ bilmirsə bu meydandan uzaqlaşdı. Ruhum əl ayaq çırmalıyıb candan uzaqlaşdı. Sahib deyəcəkdir sözüm meydanda əziz dostum. Yoxdur demək üçün nəsə imkanda əziz dostum. Çox dovşanı gördük bizim ormanda əziz dostum. Şir nərəsin eşdib qaçıb ormandan uzaqlaşdı. Şir nərəsin eşdib qaçıb ormandan uzaqlaşdı. Ruhum əl ayaq çırmalıyıb candan uzaqlaşdı. Oradan mənə dəstək Nihad Əmsin Rəşad İlkindi. Oradan mənə dəstək Nihad Əmsin Rəşad İlkindi. Oradan mənə dəstək Nihad Əmsin Rəşad İlkindi. Hikmət dolu söz məndə dənizlər kimi dərindi. Dərinliyimi mən buna ispat eliyim indi. Qəbul eləsin son finalın qalibi Elvindi. Bəlkəm bu yarışdan özü vicdandan uzaqlaşdı. Bəlkəm bu yarışdan özü vicdandan uzaqlaşdı. Ruhum əl ayaq çırmalıyıb candan uzaqlaşdı. Vicdan sözü pis çıxdı siley ağlı sətirlərdən. Vicdan sözü pis çıxdı siley ağlı sətirlərdən. Kəndit kimi təhqir kimi səsləndi fikirlərdən. Kəndit kimi təhqir kimi səsləndi fikirlərdən. Danışıq va fikir ver neçə insan bu efirlərdən. Ustadlar irad tutdu bu nöqsandan uzaqlaşdı. Ustadlar irad tutdu bu nöqsandan uzaqlaşdı. Ruhum əl ayaq çırmalıyıb candan uzaqlaşdı. Ruhum əl ayaq çırmalıyıb candan uzaqlaşdı. Eşk olsun uşaqlar, eşk olsun doğrudan. Buyurun ustadlar, eşidək görək nə var, nə yox. Doğrudan gözəl yerdən qardaşlar deyirlər. Yaxşı sual cavab getdi. Poeziya dolu fikirlər var idi. Yol çəkdi Vüsal səmtinə, hicrandan uzaqlaşdı. Sonra Elvin qardaşımız da ilk bəndində dərmandan uzaqlaşdı. Sonra vicdan söhbətində sahib qardaşımız mədəni formada qəşəng cavab verdi. Yəni hələ ki bərabərçilikdi. Mən iki şeyi nöqsan tuta bilərəm. O da nöqsan da elə. Bir müşahidə çox yol verirlər. Bir də söz əhli də bilir. Oqtay qardaşımız da bilir. Bir qəzəldə mi, bir şeirdə mi o şah beyt olur. Elə şah beyt olan kimi də o sözün də o şahı olur da o qafiyədə. Ramazan ayıdır. Quran nazil olan aydır. Quranı heç kim işlətmədi ki Qurandan uzaqlaşdı. Hə qardaşlar. Mən belə fikirləşirəm ki Quranın Quran sözü hər halda iki iştirakçının hər birində var idi. Bəlkə də vaxt buna imkan vermədi. Sahib sənə biraz həyəcanlı olmamağa çağırıram. Qardaş bayaq deyir hamında olur, amma bu demək deyil ki biz ona təslim olmalıyıq. Hamında olur, gərək ki olmasın. Hər ikisini alq istəyirəm. Sahib bizim həm də vətən müharibəsinin iştirakçısı olub. Mən belə fikirləşirəm, bir növ xalqımıza dəstək olub, xalqımızı qoruyub, içi mən qaşıq, hamımızın borcudur ki ona dəstək olaq. O cümlədən də elə Elvin də bizim xalqımızın övladıdır. Hər ikisini dəstəkləyək, alq istəyək. Təbii ki, doğrudan çox möhtəşəm idi. Həqiqətən mən çox bəyəndim və bir sual beynimdə formalaşdı ki, bəs görəsən, Oqtay müəllim, nə baş verdi ki, qohumlar bir-birindən uzaqlaşdı bu dövrdə? Nə baş verdi görəsən? Mən qohumlarımla razıyam. Beləliklə, səs faizlərimizi nəzərinizə çatdırım. Sahib Hatəm bir nömrəli iştirakçımız, səs faizi 48 tam
%92% hal-hazırda. Elvin Höfsan 8 nömrəli iştirakçımız səs faizi 51.8%-dir. İştirakçılarımız dueldədir. Efirimizin son bir neçə dəqiqəsinə qalmış bir stop deyəcəyik. Bunu nəzərinizə çatdırın ki, onların biz istəmədən biri SMS faizlərinə görə məhz efirimizi tərk etməli olacaq. Biz hər ikisinə uğurlar arz edirik. Bütün mobil operatorlardan iştirakçılarımızı qalib etmə şansınız vardır. Ekranlarda görürsünüz. Bir səs üçün 41.01, 10 səs üçün 41.10, 20 səs üçün 41.20-yə iştirakçılarımızın qısa iştirakçı nömrələrini yazıb hörmətli tamaşaçılar onları qalib edə bilərsiniz. Və mən digər iştirakçılarımızın da səs faizlərini görmək istəyirəm. Görüm onlarda vəziyyət necədir. Çünki efirimizin sonunda onlar da ən az səs faiz toplayanlar sabahki efirimiz üçün dueldə olacaqlar. Beləliklə, İlkin İsmailov 2 nömrəli iştirakçımız səs faizi 10.54%-dir. Hal-hazırda olan səs faizlərinizin diqqətinizə çatdırıram. Əziz bizi izləyən tamaşaçılarımız. Sabir Qalib 4 nömrəli iştirakçımız səs faizi 11.32%-dir hal-hazırda. Nəzərinizə çatdırım ki, digər iştirakçılarımız sabah dueldə olacaqlar, bugün seçim olacaq. Rəşad Keşli 6 nömrəli iştirakçımız səs faizi 10.80%-dir. Bu ana olan səs faizləridir. Vahid Kərimov 10 nömrəli iştirakçımız səs faizi 11.46%-dir. 48 yoxsa 46? 48%. Vahid Kərimov səs faizi 11.48%-dir. Üzr istəyirəm. Əliyağa Sumqayıtlı 11 nömrəli iştirakçımız səs faizi 11.42%-dir. Əliyağa Sumqayıtlının səs faizlərini görürsünüz. Davud Nasosunu 13 nömrəli iştirakçımız səs faizi 10.49%-dir hal-hazırda. Təşəkkür edirəm kameramanımız. Elxan Ceyran Batanlı 14 nömrəli iştirakçımız səs faizi 10.69%-dir hal-hazırda. Cavid Kürdəbazlı 15 nömrəli iştirakçımız səs faizi 12.26%-dir. Bu ana olan səs faizlərimizdir, əziz tamaşaçılar. Rəşad Qobustanlı 16 nömrəli iştirakçımız səs faizi 11.1%-dir. Beləliklə iştirakçılarımızı qalib etmək üçün ekranda bütün sizlər üçün fürsətlər yaranıb. 1 səs üçün 41.01, 10 səs üçün 41.10, 20 səs üçün 41.20-yə qısa iştirakçı nömrələrini yazıb göndərə bilərsiniz. Bundan əlavə ftv.az saytına daxil olursunuz, söz kəsəri bölümünə. Bütün iştirakçılarımızın orada şəkilləri var. İstədiyiniz favoriti oradan seçib qalib etmə şansınız vardır. Haydi bir görək sizi, inşallah ki, bizi izləyənlər, bu sənəti sevənlər, iştirakçılarımızı dəstəkləyənlər, yəqin ki, bir fərq olacaq, mən bundan əminəm. Və iştirakçılarımız bir daha bir müraciət etsinlər. Ondan sonra gəlsin digər qafiyələrimiz. Buyurun, uşaqlar. Bir yaxşı-yaxşı düşünün, görün, yadınızdan çıxan kimsə qalmayıb ki. Yox, elə veriliş başlayandan hamısını yad eləmişik, Allah'a şükür. Bir də hər kəsi salamlayırıq. Mən öz döyüş yoldaşlarımı salamlayıram, Askor Kars şirkətini salamlayıram, bütün heyətinə salamlarımı göndərirəm. İnşallah yaxşı meyxanaya baxıb dəstək olarlar, fərqi yoxdur. Elvin qardaşımıza da uğurlar arzulayıram. Maşallah, yəni bu yarışmada hamısı istedadlı qardaşlardır. Bəlkə mənim udmağım da, ədalətsizlik olar uduzmağım da, yəni onu da ancaq baxanlar bilir də. Elədir. Buyur Elvin. Ya Allah, mən də bir daha onu salamlayıram. Sahibin fikirlərinə mən də qatılıram. Sağ olsun, mən dəstəkləyir, mən də sənə dəstəkləyirəm. Yəni, şərt o deyil, burada yəni olaq. Burdan sonra da bizim hələ günlərimiz var. İnşallah yenə də qarşı-qarşıya gələrik. Onda biz öz yüzümüzü göstərərik. Mən bayaq bir yəni salamlayanda bir şəxsin adını çəkmədim. Yenə də çəkəcəm o şəxsin adını. Mənə xüsusi dəstəyini göstərən həmişə Kubinka şairi Həzər Şad Zülfiyevi salamlayıram burdan. Məndən dəstəyini heç vaxt əsirgəmir, minnətdarlığımı bildirirəm. Bizə baxan, bizə səs göndərən, əziyyət çəkən hər bir insanlar haqqını halal etsin. Sağ olsun. Çox sağ olsunlar. Təşəkkür edirəm uşaqlar. Gözəl bir mahnı var. Deyir, bu oyunda kim uduzdu, kim uddu, peşmanı kim olacaq bilmirəm. Mən elə bilirəm ki, burada nə udan peşmandı, nə də uduzan. Elə bura çıxmağın özü bir zəfərdir. Ustadlardan gəlsin bizim növbəti qafiyələrimiz. Buyurun. Sözə xüsusi dəyər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Ay can, amma yaxşı xəbərlərdə.
sözü xüsusi dəyər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, sözü xüsusi dəyər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Ola bilər ki olub bu nöqsanımda, meyxana nərd oyunu kimidir qanımda, meyxana nərd oyunu kimidir qanımda, yaxşı halda gəlib oturub yanımda, qırağa düşəndə zər gətirə bilərsən, qırağa düşəndə zər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, sözə xüsusi dəyər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, sözə xüsusi dəyər gətirə bilərsən. Zəriyere attın götürersen yine, ya da ki gedib öz ya da ki bir ayrısı getiribdür sənə, yaxşı olub neynəmisən sən mənə, pis olsun ne zərər gətirə bilərsən, pis olsun ne zərər gətirə bilərsən, sözə xüsusi dəyər gətirə bilərsən, sözə xüsusi dəyər gətirə bilərsən. Tanıyıram kim olubdur bizim ortaq, yaxşı matas bilet sürəndi qıvraq, söz kəsərinə nahaq gəlmisən ancaq, dünya TV-yə dönər gətirə bilərsən, dünya TV-yə dönər gətirə bilərsən. Xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Elvin olmayıb hələ az-az yatan, elvin olmayıb hələ az-az yatan, elvin olmayıb hələ az-az yatan, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Elvin olmayıb hələ az-az yatan, nədir İsmayıllıda pendir satan, sən özün olarsan dönərlə başqatan, incə bel və kəmər gətirə bilərsən, incə bel və kəmər gətirə bilərsən. Xəbər aparıb xəbər gətirə bilərsən, sözü xüsusi dəyər gətirə bilərsən, sözü xüsusi dəyər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Gərəkdir şu sözün olan mətləbi, gərəkdir şu sözün olan mətləbi, səz xacay duriz, səz xar İsmayıllının məktəbi, bu sahibin yaman gəlibdir təbi, sən ona tab nə qədər gətirə bilərsən, sən ona tab nə qədər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Gətirə bilmirəm bu dərdə güz deyib, həkim vur razaq üç günə iflic deyib, bu günə yazanla belə giz-giz deyib, özvə qüssə kədər gətirə bilərsən, özvə qüssə kədər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. İlahidir verən kədər hicranı, onun yerinə kimdir verən fərmanı, onun yerinə kimdir verən fərmanı, onun yerinə kimdir verən fərmanı. Sənlə meyxanamız olmur sən canı, sənsə sən ustad bu səhər gətirə bilərsən, sən ustad bu səhər gətirə bilərsən. Qorxusudur canıva düşən adımın, kölgəsində sən indi imdadımın. Qorxusudur canıva düşən adımın, kölgəsində sən indi imdadımın. Səni ilə deməz mənim ustadımı, uzağı yanına əsər gətirə bilərsən, uzağı yanına əsər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Mənim maraqlı gəldi sən dastanım, mənim maraqlı gəldi sən dastanım, sən o kiminlə yazmısan sən canım, sən o kiminlə yazmısan sən canım, xəbər gətirə bilərsən. Söz bağında sahib olsa bağbanın, onda bəlkə bəhər gətirə bilərsən, onda bəlkə bəhər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Bağımızın eni var 70-ə 80, uzağı meyvə bağlarında zirəysən, uzağı meyvə bağlarında zirəysən, mənim söz bağımda bəhərmə dəysən, incə əlüvə qəbər gətirə bilərsən, incə əlüvə qəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, sözə xüsusi dəyər gətirə bilərsən. Öz dediğin hədər vurma.
vurmasa sahib, öz didicin hədər vurmasa sahib, yaxşı olar əgər vurmasa sahib, sənin bağva çəpər vurmasa sahib, sən öz bağva çəpər gətirə bilərsən, sən öz bağva çəpər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Hələ anlaya bilmirəm hələ maraqlı, mən varamsa kəsməliyəm qabağlı, zəifsən arxa ciblərdə varaqlı, hiləgər hiləgər gətirə bilərsən, hiləgər hiləgər gətirə bilərsən, xəbər aparıb xəbər. Sən didicün şeyləri bilmərəm mən, susuzluqdan ay bala ölmərəm mən, sən qafva suya görə gəlmərəm mən, sən onun içinə içinə qatıb zəhər gətirə bilərsən, içinə qatıb zəhər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Bunu elə sıxdım ki yatıb deməyinə, sanki bataqlıqda batıb deməyinə, şirin suyuma zəhər qatıb deməyinə, xeyir qapısına şər gətirə bilərsən, xeyir qapısına şər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Gözəl götür qoyda gör şər yelbin, lat döyüşdə boyda gör şər yelbin, efirdə yox toyda gör şər yelbin, yanında beş nəfər gətirə bilərsən, yanında beş nəfər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Çəkinmisən mənim tək ağıllıdan, toyda çəkindin mə, toyda çəkinmisən sən ağıllıdan, beşini beşini lahızdan, beşin diyallıdan, elvini sıxmaq üçün İsmayıllıdan, beş nəfər hər səfər gətirə bilərsən, beş nəfər hər səfər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Bir qulaq as ustadım məsləhətnə, bir qulaq as ustadım məsləhətnə, gəlmisənsə bu TDV-nin həyətnə, gəlmisənsə bu TDV-nin həyətnə, gəlmisənsə bu DTV-nin həyətnə, yenilikdən gedir bu söz sənətnə, nəyi mənlə betər gətirə bilərsən, nəyi mənlə betər gətirə bilərsən. Mən meyxanamda olubdu əhsən, bu sahibi bağlayacam və şəxsən, bağlayaram burada sahibi şəxsən, dəyər verməsən sənə baxmaram mən, dəyər verib dəyər gətirə bilərsən, dəyər verib dəyər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, sözə xüsusi zəhər gətirə bilərsən. Söz sənətmi inkar edərsən əmşə, mənlə başqa rəftar edərsən əmşə, sən əlbəttə təkrar edərsən əmşə, nəsə yenilik məgər gətirə bilərsən, nəsə yenilik məgər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Şəmi üzmə vurursan, inanmıram kəsər gətirə bilərsən, inanmıram kəsər gətirə bilərsən, sözə xüsusi dəyər gətirə bilərsən. Bir-birinin ürəcini biz bağlayaq, bir-birinin ürəcini biz bağlayaq, İstəyirsən harasa ümid bağlayaq, deyirəm bəlkə qafiyəni saxlayaq, məni cana müxtəsər gətirə bilərsən, məni cana müxtəsər gətirə bilərsən, xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Bu Elvinin vardı hörməti yarşa, yəni ki gəlməmişəm xəlvəti yarşa, Elvini bağla son növbəti yarşa, sən özünü mötəbər gətirə bilərsən, sən özünü mötəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Bu sahibin pozulmayıb yaddaşı, bilirsən sənətdən çıxıb durbaşı, bəyənməsən sən veteran qardaşı, dilə necə şərbəzər gətirə bilərsən, dilə necə kəlbəzər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən,
xəbər aparıb xəbər gətirə bilərsən. Mən deyərəm meyxanalar təninə, mən deyərəm meyxanalar təninə, sıxaram indi sahibi əhsəninə, danmaram heç kimi danışməməyinə. Məmürə ürəymə dərdi sər gətirə bilərsən, ürəymə dərdi sər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən, xəbər aparıb xəbər gətirə bilərsən. Tuturam xəbər aparıb xəbər gətirənlərə ki, yaxşı xəbərlər aparın gətirin. Yəni bu qafiyəni ona görə açdıqca xəbər aparıb gətirəndə də elə xəbər aparın ki, o aparıb gətirdiyiniz xəbərdən insanlar zərər çəkməsin. Sözü verək ustadlarımıza, buyurun. Əvvəla bunu qeyd edeyim ki, birinci qafiyə bəhrdə olsa da bundan biraz lap, yəni şux getdi, yaxşı getdi. Bu qafiyədə bir dənə Elvin qardaşımız təkrar elədi. Sonra kəmər söhbəti, incə bel və kəmər gətirə bilərsən, o söz bağlamadı. Məsələn, sən deyirsən ki, sən də dönərlə baş qatırsan, incə bel və kəmər gətirə bilərsən. Onu desidin ki, çox dönər yemə kökələrsən, sonra bel və kəmər gətirə bilərsən, o cə başqa cür. Amma sahibdə də çəpər söhbəti rədifi bağlamadı, yəni rədif havada qalan sözlər oldu. Amma ümumilikdə belə qəşəng, yenə hər ikisinə uğurlar. Mən də İlhamın dediklərinə razıyam, bir kəsərdim biraz göydə qaldı sözləri. Əslində sən bunların hamısını bilirsən, bəzən bu həyəcanlar buna yol vermir sahib. Yəni mən səndən gözləmək istədiyim meyxananı görmək istəyirəm. O cümlədən də səndən də. Hər iki yüzə uğurlar. Alqış deyirik. İnşallah ki, uşaqlar uğurlar. Ola bilsin ki, Oktay müəllim, birinci dəfə eşidirlər qafiyəni. Çox çətin bir peşədədirlər uşaqlar. Buyurun uşaqlar, bir daha müraciətlərinizi edin. Buyuraq. Mən baxıram, mən ad çəkmədiyicə mənə düşür. Bəlkə elə belə davam eləyək. Aha. Yox, maraqlıdır prosto. Yaxşı olar inşallah. İnşallah. Dua eləyə yaxşı olsun. İnşallah. Tamam, tamam. Elvin buyur, sən də səs istə. Müraciət verəm. Ustadan fikrinə razıyam, sağ olsunlar. Yəni, bəzən bir vaxt olur ki, hər hansı bir səhv eləyəndə onu bizə demirlər. Əslində deməklər daha gözəldir ki, biz bundan sonra daha da müxtələşək. İnşallah daha yaxşı. Deyir ki, hansı insan ki səhvini üzünə deyir və səni tənqid edir, o sənin dostundur, əzizindir, doğmandır. Və digər iştirakçılarımızın səs faizlərini mən görmək istəyirəm. Dueldə olan iştirakçılarımızın səs faizlərini onsuz ekranlarımızda görürsünüz. Onları qalib edin, yəni biz bunu istəyirik. Beləliklə, iki nömrəli iştirakçımız İlkin İsmailov səs faizi 10,60%-dir İlkinin. Sabir Qalib 4 nömrəli iştirakçımız səs faizi 11,39%-dir hal-hazırda Sabirin. Rəşad Keşli 6 nömrəli iştirakçımız səs faizi 10,87%-dir. Bu, nəzərinizə çatdırım ki, bu ana olan səs faizləridir. Vahid Kərimov 10 nömrəli iştirakçımız səs faizi 11,55%-dir. Əliyağa Sumqayətli 11 nömrəli iştirakçımız səs faizi 11,50%-dir Əliyağanın. Əziz tamaşaçılar, sizləri diqqətli olmağa dəvət edirəm. Davud Nasosun 13 nömrəli iştirakçımız səs faizi 10,55%-dir. Bu ana olan səs faizlərimizdir. Elxan Ceyran Batanlı 14 nömrəli iştirakçımız səs faizi 10,76%-dir. Növbəti iştirakçımız Cavid Kürdəbazlı 15 nömrə. Səs faizi 12,34%-dir.
Rəşad Qobustanlı 16 nömrəli iştirakçımız 10,45% səslə hal-hazırda. Hörmətli Söz Kəsəri layihəsini izləyən dəyərli tamaşaçılarımız artıq nə isə elə bilirəm deməyə ehtiyac yoxdur. Çünki ekranlarda hər bir şeyi görürsünüz, nəyi necə etmək lazımdır. Bundan əlavə ftb.az saytına daxil olursunuz Söz Kəsəri bölümünə. İştirakçılarımızın orada şəkilləri var. Daxil olursunuz həmin bölümdə ürəyiniz istəyən, büdcənizə, ürəyinizin böyüklüyünə uyğun rəqəmlərin üstündən sadəcə bir tıklama yetərlidir ki, iştirakçılarımızı bax beləcə bir addım qabağa aparasınız. Və nəzərinizə çatdırım ki, bugün iki iştirakçımız dueldədir. Sahib Hatəm və Elvin Höfsan dueldədilər. Efirimizin son dəqiqələrində mən stop deməli olacam. Təəssüf hissi ilə deyirəm ki, iştirakçılarımızdan biri sırf səs faizi baxımından efirimizi tərk etməli olacaq. Bununla əlaqədar da bir də nəzərinizə çatdırım ki, diqqətinizdən yayınmasın. Digər iştirakçılarımızın arasında da həmçinin bugün seçim günüdür. Onlar sabahki duel üçün seçiləcəklər. Ən az səs faizi toplayan iki iştirakçımız sabah dueldə olacaq. Beləliklə gəlsin növbəti qafiyyəmiz. Uşaqlar hazır olun. Nə qafiyə verək? Bir yağdan o biri qafiyəndə rədfi xəbər aparıb xəbər gətirə bilərsən. Candan uzaqlaşdı. Ona görə görürsən çox bunlar bir-birinə belə tutarlı girişmirlər. Gərək dərdə değişmirlər. Gərək rədfi elə değişməlisin qoyasan. Aha. Təbim gəlibdir məzəli. Sən elə bir toy tutacam. Ay canay. Əlimə düşmüsən ağəli. Sən elə bir toy tutacam. Təbim gəlibdür məzəli, sən elə bir toy tutacam. Əlmə düşmüsən ağəli, sən elə bir toy tutacam. Əlmə düşmüsən ağəli, sən elə bir toy tutacam. Təbim gəlibdür məzəli, sən elə bir toy tutacam. Əlmə düşmüsən ağəli, sən elə bir toy tutacam. Əlmə düşmüsən ağəli, sən elə bir toy tutacam. Yarsan rəməli, sən elə bir qoy tutacaq. Xırdalı yarsan rəməli, sən elə bir qoy tutacaq. Haqqana haq qatmayaraq, haqlayaram bugün səni. Lazım olar ürək vəcən, dağlayaram bugün səni. Baxmaram ki, təbün gəlib, bağlayaram bugün səni. Mən də dəli, mən dəlidən zırrım dəli. Sən elə bir toy tutaram, mən dəlidən də zır dəli. Sən elə bir toy tutacam. Əlimə düşmüsən ağəli, sən elə bir toy tutacam. Əlimə düşmüsən ağəli, sən elə bir toy tutacam. Bəlkə də qurban eylərəm, Elvin Ataş boyuna səni. Bu qafiyə ilə salmışam, təsəvvür et oyna səni. Bu qafiyə ilə çəkmişəm, təsəvvür et oyna səni. Deməli ekrana çıxmışsan, biri çağıra toyna səni. Toy istəyirsən deməli, sən elə bir toy tutacaq. Toy istəyirsən deməli, sən elə bir toy tutacaq. Sən elə bir toy tutacaq.
vermərəm buna, hər dəfə göz düyər məni. Bu elə adamdır ki, tutub iğnəni bizdiyər məni. Mən gedərəm toyxanaya, qıraqdan izdiyər məni. Fikir və qüvvət təməli, fikir və qüvvət təməli. Toy tutaram, fikir və qüvvət təməli. Sən elə bir toy tutaram, əlimə düşmüsən ağ əli. Sən elə bir toy tutaram. A, bizə ustadlar ki verib bu cür zakaz kirləşək. Əməllərimizi eyliyək, gərək taraz kirləşək. Efir vaxtımız az qalıb, qadaş biz az kirləşək. Sən yazan ey can qəzəli, sən elə bir toy tutacam. Sən yazan ey can qəzəli, sən elə bir toy tutacam. Sırdalı yarsan rəməli, sənə elə bir toy tutacam. Toy istəyir sən deməli, sənə elə bir toy tutacam. Çillərini mənim gəlib çillərimə qatır gedir. Çirmə mənim meydanıma, ölümə gələn batır gedir. Önümə gəlmisən səvəli, sənə elə bir toy tutacam. Ölümə gəlmisən səvəli, sənə elə bir toy tutacam. Əlimə düşmüsən ağ əli, sənə elə bir toy tutacam. Əlimə düşmüsən ağ əli, sənə elə bir toy tutacam. Biraz soy tutasan, sənət belə deyəldə varsa maya da biraz qoy tutasan. Sən istəyirsən, sən istəyirsən imkanlı, bahalı bir dənə toy tutasan. Qarıxma türkün məsəli, sənə elə bir toy tutacam. Qarıxma türkün məsəli, sənə elə bir toy tutacam. Türkün məsəlini düdün tənim, satışmıyır mənim. O türkün məsəlini düdün tənim, satışmıyır mənim. Mənim canıma kəsilmisən qənim, satışmıyır mənim. Mən yaraşıqlı oğlanam, mənim satışmıyır mənim. Mən yaraşıqlı oğlanam, nəyim satışmıyır mənim. Sən də gözəllər gözəli, sən elə bir toy tutacam. Sən də gözəllər gözəli, sən elə bir toy tutacam. Əlimə düşmüsən ağ əli, sən elə bir toy tutacam. Əlimə düşmüsən ağ əli, sən elə bir toy tutacam. Mən demirəm fikirləri, ay da qaşım tam eləməsən. Günah məndən gedirdir, seyf istiham, istiham da eləməsən. O yaraşıqlı olmağı vitnə görə reklam eləməsən. Mən də qız deyiləm əvəli, sən elə bir toy tutacam. Mən də qız deyiləm əvəli, sən elə bir toy tutacam. Hırdalı yarsan rəməli, sən elə bir toy tutacam. Əlimə düşmüsən ağ əli, sən elə bir toy tutacam. Özüm bəs eləyir mənə mikrofonumu tutmaq üçün. Özüm bəs eləyir mənə mikrofonumu tutmaq üçün. Sözüm bəs eləyir mənə mikrofonumu tutmaq üçün. Yaxşı da işləyir əli, sən elə bir toy tutacam. Yaxşı da işləyir əli, sən elə bir toy tutacam. Belə toy istəyirsə ürək toylar olur başva dönüb. Mən o deyəydim ki gərək toylar olur başva dönüb. Bizim kənd yerində qəşək toylar olur başva dönüb. Pişirə bilirsən fəsəli, sənə elə bir toy tutacam. Pişirə bilirsən fəsəli, sənə elə bir toy tutacam. Qarıqma türkün məsəli, sənə elə bir toy tutacam.
isə meydana hər rəqiblərini didir. O fəsəli, o fəsəli Noruzda olur, yaz aylarındayıq. Gedim sənə gətir zeyəm keçəli, elə bir toy tutacam. Sənə gətir zeyəm keçəli, sənə elə bir toy tutacam. Mən səni vallah qoyaram avarə çox getməklə. Canvı götür seçilgindən kənarə çox getməklə. Mənə ustadlar eləyir işarə çox getməklə. Komanda gəlsin irəli sən elə bir toy tutacam. Komanda gəlsin irəli sən elə bir toy tutacam. Bağlamıram bu gün, ustada hörmət edirəm, amma ki bağlamıram bu gün. Sanva yapışmışam zəli, sənə elə bir toy tutacam. Sanva yapışmışam zəli, sənə elə bir toy tutacam. Sağ ol, sağ ol, sağ ol. Var olun, buradan elan edirəm ki, ağəli, qorxma, zarafat edirdilər. Hər şey yaxşıdır, buyurun ustadlar. Bu qafiyyə də doğrudan çətin bəhirdə idi, həm rədif çətin idi, amma düşməyən sözlər də var idi. Məsəl üçün, əli rədif oturmadı, sonra əvvəli yerinə əzəli desək düşərdi sahib. Belə, amma ümumiyyətlə çətin bəhir idi, uşaqlar gəldilər öhdəsindən. Allah əksin, var eləsin. Amma maraqlı idi. Yenə onu demək istəyirəm, həyəcanlı olmuyor. Siz bu qafiyyəni buradan çıxıb başqa yerdə tutsanız, daha şux deyəcəksiniz. Hər şey qaydasındadır. Biraz rədifə baxın, məsələyir. Alqışlayırıq ikisimizi də. Bir də ki, Oktay müəllim, sizin fikrinizə yəni istinadən bildirim ki, bəli, tamamilə doğrudur. Bu qafiyyəni buradan çıxıb başqa yerdə desələr, bəlkə də çox fərqli deyərlər, amma efirik elə bil qoruyurlar. Hər sözdən istifadə etmirlər. Bu səbəbdən çətindir uşaqlarımız üçün. Aydın, çox etikalı şəkildə gedir yəni. Aydın, yəni mənim şəxsən özüm öz sənətimi, heç bax, istədiyim sənətimi efirdə göstərə bilməmişəm. Ona görə onları qınamıram. Amma bu demək deyil ki, biz bunları qəbul eləməliyik, barışmalıyıq. Bacardığımız qədər onunla uzaqlaşdırmalıyıq. Bir təcrübədir. Alq istəyirik. İkisi də bizimdir, var olsun. Hal-hazırda ekranlarda görürsünüz. Bir nömrəli iştirakçımız Sahib Hatəm səs faizi 50.69%-dir. Elvin Höfsan 08 nömrəli iştirakçımız səs faizi 49.31%-dir. Efirimizin sonuna çox az dəqiqələrimiz qalıb. Bir neçə dəqiqədən sonra mən stop deməli olacağım. Çox diqqətli olun. Və digər iştirakçılarımızın səs faizlərini də görmək istəyirəm bu arada. Görək onlarda vəziyyət necədir, onların səs faizlərində necə irəliləyiş varmı? Beləliklə, İlkin İsmailov, 2 nömrəli iştirakçımız səs faizi 9.89%-dir. Bu ana olan səs faizləridir, seçim olacaq bugün. Sabir Qalib, 4 nömrəli iştirakçımız səs faizi 11.72%-dir. İştirakçılarımız arasında seçim olacaq bugün. Rəşad Keşlə, 06 nömrəli iştirakçımız səs faizi 11.18%-dir. Digər iştirakçımız Vahid Kərimov, 10 nömrəli iştirakçı 11.89% səslə hal-hazırda nəzərinizə çatdırırıq, görürsünüz ekranlarda. Əliyağa Sumqayıtlı 11 nömrəli iştirakçımız səs faizi 11.83%-dir. Davud Nasosunu 13 nömrəli iştirakçımız səs faizi 9.99%-dir. Elxan Ceyran Batanlı 14 nömrəli iştirakçımız səs faizi 11.8%-dir. Cavid Kürdəbazlı 15 nömrəli iştirakçımız səs faizi 12.70%-dir. Və nəhayət Rəşad Qobustanlı 16 nömrəli iştirakçımız səs faizi 9.72%-dir.
Hörmətli tamaşaçılar, nəzərinizə çatdırım ki, efir başlayandan artıq səsləndirirəm. Digər iştirakçılarımız arasında seçim olacaq. İki az səs faizi olan iştirakçılarımız sabah üçün dueldə olacaqlar. Bugün seçim günüdür və hal-hazırda gördüyünüz iki iştirakçımız Sahib Hatəm və Elvin Höfsan bugün dueldədir. Bir neçə dəqiqədən sonra onların səs vermələrinə mən stop deyəcəm. Uşaqlar, istəyirəm bir də səs istəyəsiz, müraciət edəsiz. Efirimizin sonuna artıq demək olar ki, azalıb. Qoy izləyicilər bu fürsətdən bir daha yararlansın. Buyurun. Ya Allah, yenə də mən səs göndərən hər bir kəsə öz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar. Nə bilim, yenə də səs göndərməkdə davam edəsinlər, yaxşı meyxana istəyənlər inşallah. İnşallah. Buyur Elvin. Ya Allah, mən də bir də hamısı izləyən hamını salamlayıram. Səs göndərənlər çox sağ olsunlar. Fərq eləmir. Uduzuruq, uduruq. Əsas odur ki, yəni dostluğumuz, qardaşlığımız, münasibətimiz davam eləsin. Bundan sonra İnşallah. Bundan gözəl zirvələrdə hamımızı, içi sən daxil hamısını görmək arzusundayım. İnşallah. Uşaqlar, biz də sizlərə, sizlərə uğur arz edirik sənət yolunda, həyat yolunda. Mən elə bilirəm ki, iştirakçılarımızın bir ev tapşırığı və dörd qafiyələr oldu. Bugün dörd qafiyə oldu. Efirimizin vaxtın zəhmət olmasa mənə deyərdiniz, mən bilim nə qədər vaxtımız qalıb. Üç qafiyə demişsiniz, bir ev tapşırığı, eləmi? Efirimizin vaxtına 12 dəqiqə qalıb. Mən istəyirəm bu anda sözü verək Oktay müəllimdən İlhama. Görək onlar nə edirlər. Vaxtı nəzərə alaq, çünki 12 dəqiqə vaxtımız var. İstadların bir səslərini eşidək inşallah. Buyurun. Və diqqətinizə çatdırım ki, ustadlar öz musiqilərin səsləndirəndən sonra mən SMS-lərə, bugün gələn SMS-lərə stop deməli olacam və səslər sizlərə təqdim olacaq, müəyyən olunacaq. Kim gedir, kim qalır, kimlər seçilir? Diqqətiniz bizdə olsun. Burası Öz Kəsəri layihəsidir. Buyurun ustadlar. Bu elçilərimiz də qoşularımızda qardaşlar, ürəklər istəsən. Allah uğur versin hamısına. Bunlar başı düşürəmi, bu şəkillərin qabağında meyxana demək çox çəsindir. Çətin məsələ. Bahar qutarsın yazı, bahar qutarsın yayı alqışlayın. Bədirlənərkən ayı alqışlayın. Sən Allah bu ayı alqışlayın. Sən Allah bu oxtayı alqışlayın. Gəlibdi samballı qonaq verilişə. Bakı qatıb xeyli maraq verilişə. Gəlibdi samballı qonaq verilişə. Qatıbdı bir başqa maraq verilişə. Qatıbdı bir başqa maraq verilişə. Getirmişsen burada maraq vermişsen. Sen burada maraq
aşığı vermişəm. Bəyənmişəm arzular bu diləyi, eşitmişəm amma fitnə kələyi. Nə deyirsən sıxma dinən ürəyi. O gün qaçırdın ki qıraq verilişəm. O gün qaçırdın ki qıraq verilişəm. Gəlibdi sandallı qonaq verilişəm. Gəlibdi sandallı qonaq verilişəm. Kəsmərəm heç vaxtı haram səninlə. Bilirsən ki sənəkkaram səninlə. Haraya candı sön varam səninlə. Vırıb gəlmişəm yanacaq vermiş. Vırıb gəlmişəm yanacaq vermişəm. Qonaq vermişəm. Bura çox oldu gediş gəliş tap cinə. Verim mən sənə göstəriş tap cinə. Elvin qardaş öz və bir iş tap cinə. Pul tökünzə qucaq qucaq verilişə. Pul tökünzə qucaq qucaq verilişə. Əsərini, söz kəsəri itirməz öz kəsərini. Nə qədə gəlsələr badalaq verilişə. Nə qədə gəlsələr badalaq verilişə. Gəlibdi samballı qonaq verilişə. Gəlibdi samballı qonaq verilişə. Azad olub uzaqna halda dərgah. Biz qulam olmuşuq huda olubca. Bir ömür şükr eyləyərəm mən Allah. Baxırsa dağlıq Qarabağ verilişə. Baxırsa dağlıq Qarabağ verilişə. İlham mənə sənəskarlıq eylədi. Eylədi ilahi varlıq eylədi. Müdriyyətdə xəbərdarlıq eylədi. Bir də içib gəlmə araq verilişə. Bir də içib gəlmə araq verilişə. Bir ham baxan demirə ahit zannısan. Ola bilər ki dinli sən imanlısan. Nasib elə ədəbli ərkanlısan. Gəl elə birlikdə sıxaq verilişə. Gəl elə birlikdə sıxaq verilişə. Gəlibdi samballı qonaq verilişə. Sağ olun. Sən sağ ol. Allah sizi var eləsin. Alqışlayıcı zamanları. Qalasız. Hörmətli tamaşaçılar, efirimizin dəqiqə vaxtları çox sayılı dəqiqələr qalıb. Sizləri diqqətli olmağa dəvət edirəm. Səs faizlərin bir daha nəzərinizə çatdırım. Sahib Hatəm bir nömrəli iştirakçımız. Səs faizi 50.94%-dir. Elvin Höfsan 8 nömrəli iştirakçımız. Səs faizi 49.6%-dir. FTV.az saytına daxil olursunuz. Söz kəsəri bölümünə orada iştirakçılarımızın şəkilləri var. Altında balaca qrafik var. Daxil olursunuz. Öz favoritinizi oradan qalib etmə şansınız vardır. Bundan əlavə bütün mobil operatorlardan 1 səs üçün 41.01, 10 səs üçün 41.10, 20 səs üçün 41.20-yə iştirakçılarımızın hər birinin qısa nömrələrini yazıb onları qalib edə bilərsiniz. Efirimizin təkrarın YouTube kanalından belə dəqiqə bə dəqiqə, saniyə bə saniyə izləmə şansınız var və izləyirsiniz də mən bundan məlumatlıyam. Çünki mənə yazanlar çoxdur, fikir bildirənlər çoxdur, hətta bütün qafiyələr haqqında belə məlumat verənlər çoxdur. Digər iştirakçılarımız arasında bugün seçim olacaq, sabah yenə bizim duelimiz olacaq. Ən az səs toplayan iştirakçılarımız, Elvin, oradan bir ürək döyüntüsü ver, bir həyəcanlı anlar. Uşaqlar, hamımız bir yerdə. 9, 8, 7, 6, 5, 4, 3, 2 və stop. Bu qədər. Bu qədər. Bir saniyənin içində həll olan işlər var. Və son səslər hesablanır. Görək iştirakçılarımızda vəziyyət necədir bir neçə dəqiqədən sonra. Hətta saniyədən sonra mən sizə elan edəcəm. Görək hansı iştirakçımız efiri tərk edir. Təbii ki, biz istəmirik onların getmələrin. Bəzən mənə sual verirlər ki, Səmiyyə xanım, sizcə hansı iştirakçı qalsın, hansı geçsin, yaxud siz hansını çox istəyirsiniz? Deyirəm ki, mənim üçün heç bir fərqi yoxdur. Onların hamısı bizim üçün əzizdir, doğmadır, elimizin, obamızın şair oğullarıdır. Onlar bu sənət üçün doğulublar, bu sənət üçün yaradırlar, yazırlar, vaxtların, ömürlərin, fikirlərin sərf edirlər. Ona görə də mən onların hər birisinə uğurlar arzu edirəm inşallah. Həyatda yaşıl işıq, sənətdə yaşıl işıq və o gün olsun ki, onlar Əliağa Vahid qədər və
Kamil Oktay kimi, İlham Qaliboğlu kimi və burada şəkilləri olan bu böyük dahilər qədər sevilən, seçilən və öz sənətlərinin dahisi olsunlar. Xoş o insanın halına ki, özü bu dünyada illərcə yaşamasa da sözü yaşayır. Deyirlər axı, şairin özü qocalmır, sözü qocalmır, özü olmasa da sözü vardır. Məncə elə şair doğulmaq, bax bu deməkdir ki, özün olmasa da sözün hər zaman yaşayır. Və bu sənəti bizə gətirib çıxardan, bu sənət üçün ömürlərini fəda edən, canlarından keçən, hətta həyatlarında belə necə deyim, gözəl yaşamağa belə stop deyən, kasıb amma sənətinin davamı olan insanlar var ki, onlar sırf sənət üçün yaşayırlar. Gəlin o insanları bir ürəkdən alqışlayaq ki, onlar halbuki çıxıb mahnı oxuya bilərdilər, poy oxuya bilərdilər, indiki zəmanənin tələb etdiyi mahnıları oxuyub pul qazana bilərdilər, amma onlar o ağırlıqdan çıxmadılar. Bu da onların sənətə olan sevgilərindən irəli gəlir. Mən bir daha o insanlara var olun deyirəm ki, sənət fədailəridir onlar. Bəli, sənət fədailəri. Uşaqlar, necəsiz? Yaxşısız, eləmi? Mən çox yaxşıyam. Bu gün də qırmızı geymişəm ki, sizə lap yaxşı aura ötürüm belə. Əhvalınız pis olmasın. İndi görək necə olacaq? Məncə yaxşı olacaq inşallah. Efirimizin vaxtında zəhmət olmasa bizə deyin. Görək nə var, nə yox, nə inirik, necə eləyirik. Mən istəmirəm heç birisi geçsin. Amma bu məndən asılı deyil ki, sizdən asılıdır. Hörmətli bizi izləyənlər. Siz istəsəz, hər şey ola bilər. Elvin, oradan musiqi ver. Səssizlik olmasın. Bax belə. Eşk seylabı mənim saf sularımdan biridir. Eşk seylabı mənim saf sularımdan biridir. Məni saflaşdıracaq duyğularımdan biridir. Dedim, ey dil, sənə bir namə gəlib ismi Nihan. Dedi, ram eylədiyim ahularımdan biridir. Onu bir dəfə gözüm gördü, xuda, yandı canım. O məşəqqət yenə də arzularımdan biridir. Əşi söz oğrusu var, hər şeyin öz oğrusu var. Bu könül oğrusu da oğrularımdan biridir. Ayrılıq dünyada ən qorxulu qorxumdur mənim. Ayrılıq dünyada ən qorxulu qorxumdur mənim. Ölüm ancaq hamı tək qorxularımdan biridir. Fecrinlə məzarımda yatmış idim dün mən izar. Gördüm ölmüş ümidim qonşularımdan biridir. İlham Allahı sevir, əcəl də gəlmir qonuşa. İlham Allahı sevir, əcəl də gəlmir qonuşa. Qəmi hicran bu səbəb mövzularımdan biridir. Qəmi hicran bu səbəb mövzularımdan biridir. Mənim elimin, obamın, Füzuli rayonun, buradan Füzuli rayonun. Bütün bizi izləyən hər kəsi, məni sevənləri salamlayıram. Və mən hər kəsin nəzərinə çatdırıram ki, ilhamdan olmayıb, olmayacaq da. Bəlkə çox ilhamın yolu ilə gedənlər doğulacaq. Amma onlar heç vaxt bu təbdə, bu ağırlıqda, bu sambalda olmayacaq. Çünki samballı olmaq üçün öyrənmək lazımdır. Gəlsin səs faizlərimiz. Gəlsin səs faizlərimiz. Duelin səs faizləri gəlsin. Görək, dueldə olan iştirakçılarımızın səs faizləri necədir. Ondan sonra isə ümumi iştirakçılarımızın səs faizlərini diqqətinizə çatdıracaq. Gəlsin görək səs faizlərimiz. Dueldə olan iştirakçılarımızın səs faizləri. Ümumi səs faizləri hal-hazırda gəldi. İlkin İsmailov, iki nömrəli iştirakçımız səs faizi 9.96%. Sabir Qalib 4 nömrəli iştirakçı 11.81%. Rəşad Keçli 6 nömrəli iştirakçımız səs faizi 11.26%. Vahid Kərimov 10 nömrəli iştirakçı 11.97%. Əli Ağa Sumqayıtlı 11 nömrəli iştirakçı 11.92%. Davud Nasoslu 13 nömrəli iştirakçımız 10.7%. Elxan Ceyran Batanlı 14 nömrəli iştirakçı 11.15%.
Zabit Kürdabazlı 15 nömrəli iştirakçımız səs faizi 12,8%. Rəşad Qobustanlı 16 nömrəli iştirakçımız səs faizi 9,79%-dir. Bu, digər iştirakçılarımızın səs faizi idi. Onlar arasında indi seçim olacaq. Zəhmət olmasa hazırlayaq. Duelde olan iştirakçılarımızın səs faizləri zəhmət olmasa hazırdırsa göstərək. Bunların arasından az səs toplayan iştirakçılarımız İlkin İsmailov 9,96% səs. Ve ilkinle duyuldu olacak Reşat Qobustanlı 16 nömrəli iştirakçımız 9,79%. Uşaqlar size uğurlar. Sabah size uğurlar arzu edirəm. Ve bugünkü duelimizin nəticələrini görək. Bugünkü duelin nəticələrini de görək. Beləliklə, Sahib Hatəm 1 nömrəli iştirakçımız səs faiz 51,131%. Elvin Hıfson 8 nömrəli iştirakçımız səs faizi 48,9%. Sahib bizimlə qalır. Elvin, sənə uğurlar. İnşallah bir görüşün görək. Uğurlar arz edirik. İnşallah həyatda zəfər uğurlar arz edirik hər kəsə. Sabah duelimiz olacaq. Nəzərinizə çatdırım ki, digər iki iştirakçılarımız sabah duelde olacaqlar. Bura söz kəsəri layihəsiydi. Bir daha bayramınızı ürəkdən ürəkdən təbrik edirik. Sizlərə can sağlığı, evinizə ruzi, bərəkət, Allahın yolundan ayrılmamaq arzusuyla öpürük sizləri. Salamat qalın. Özünüzə yaxşı baxın, əzizlərim. Sabah evlərinizin yenidən qonağı olacaq. Bir stəkan çayla bizi izləməyi unutmayın. Salamat qalın. Miş sözlə bütün məxluqatı ol deyib xəlq eləmiş sözlə bütün məxluqatı və nəhayət qoyar axırda nida söz kəsəri.